Bura Qaxın dağlar qoynunda yerləşən füsünkar təbiəti ilə seçilən Sarıbaş kəndidir. Təxminən 30 il əvvəl həyat qaynayan yaşayış məntəqəsində hazırda 11 ailə qalıb. Günü-gündən boşalan kəndin ən böyük problemi isə yolsuzluqdur. İli sudan Sarıbaşa getmək üçün 7 kilometrli yolda 2 dəfə çay keçmək lazım gəlir. Bura bizim ata-baba yurdumuzdur. Mən bu kənddə boya başa çatmışam, Sarıbaş kəndində doğulmuşam, anadan olmuşam, bu məktəbdə oxumuşam. Bugün gündə çaylar sezon vaxtı, elə bil ki, yay vaxtı, yağışlar olanda, daşqınlar olanda gəlib getmək olmur. Qış vaxtı qardan gəlib getmək olmur, yollar işləmir. Ona görə bu kənddə bir körpü olsa çox yaxşı olar. Mən istəməzdim ki, 350 ailə olan kənddə indi 11 ailə qalıbdır. O 11 ailə də buradan köçüb getsin. Sakinlər Qax rayonu xəstəxanasına müraciət edirlər. Skorunun gəlişi, gedişi, hər şey yəni bu yollara görə çətindir. Gəlib çata bilmir. Cəmaatın xəstəsi olanda zülüm çəkirlər, apara bilmirlər. Məktəbdə vaxtı ilə 2 növbə dərs gedibdir. Sarıbaş kəndində yaşayıb, boya başa çatmışam. Lakin yol probleminiz olduğuna görə, iş yerimin rayonda olduğuna görə rayonda yaşayırıq. Amma kəndlə əlaqəmizi kəsməmişik. Kəndi əvvəlki vəziyyətində görmək istəyir. Öz uşaqlığımdakı kəndimi görmək istəyirəm. Bir sözlə isə bir nağıllar aləmiydi Sarıbaş. İndi təəssüf ki, ondan geriyə bir şey qalmayıbdı. Hal-hazırda 9-11 ailə. Onların da əksəriyyəti demək olar ki, yaşlı adamlardır. Yəni, cavan nəsil demək olar ki, hal-hazırda kəndimizdə yoxdur. Bu insanların gücünə burada nəsə eləmək mümkün deyil. Bu insanlar ancaq bugün yaşadır bunları. Bunlara yalnız dəstək vermək lazımdır, kömək eləmək lazımdır. Bunu səlahiyyətli insanlar problemləri həll etməkdən ötəri, yəni kömək göstərməlidir ki, bu kəndin gələcəyi daha da faciəli şəkildə olmasın. Sarıbaş bizim turizm yəni kəndimizdir. Azərbaycanda 3 ən ucqar kənd varsa, bunun birisi də Sarıbaş kəndidir. Ümid edirik ki, bəli, yolumuzun olması Sarıbaşa çox şey qazandıracaq. Həm əhali gələcək, burada iş yerləri açılacaq, məktəb inşallah ki açılacaq və əhali çoxalacaq. Bizim bu istəyimizdir, cəmaatın istəyidir. Yol problemi ilə bağlı aidiyyatı qurumlar qarşısında məsələ qaldırılıbmı rayon rəhbərliyi tərəfindən? Təbii ki, məsələ qaldırılıbdır. İndi inşallah ki həllini tapar. Qeyd edək ki, dənin səviyyəsindən 1800 metr yüksəklikdə yerləşən Sarıbaş kəndində vaxtı ilə 360 şagird yerlik ümumi orta məktəb, telefon qovşağı, 25 çarpaylıq xəstəxana və kitabxana fəaliyyət göstərib. 1954-cü ildə inşa olunan mədəniyyət evinin isə fəaliyyəti hələ də davam edir. Sarıbaşda həyatın yenidən canlanacağına gəldikdə isə bunu zaman göstərəcək.